Şəhidlər haqqında yazmaq, onların adlarını əbədiləşdirmək, doğmalarına mənəvi dəstək olmaq hər birimizin vətəndaşlıq borcudur. Çünki onlar vətənin bütövlüyü uğrunda canlarını qurban verdilər. Şəhidlərin əziz xatirəsi daim qəlbimizdə yaşayacaq. Onlar ölümləri ilə əbədi yaşarlıq qazananlardır. Daha bir şəhidimiz Rövşən Hüseynovun qısa, amma şərəfli ömür yoluna nəzər salaq. O, müharibənin ilk günündən oktyabrın 23-ünə dək düşmənə qan udduran igidlərimizdən oldu. Düşmənə sarsıdıcı zərbələr vuraraq vətən uğrunda şəhadətə ucaldı. Şəhid Rövşən Hüseynov ölümündən sonra vətən uğrunda Xocavənd və Füzulinin azad olunmasına görə medalları ilə təltif olunub. Mən həmişə öz oğlumla fəxr eləmişəm. Mən indi də fəxr eləyirəm ki, məni Azərbaycana tanıtdı. Düzdür, məni evimdən getdi, ancaq ki, məni bir elə tanıtdı. Mən həmişə fəxr eləyirəm balamla. 9 ayı bətnində daşıdığı, 1001 əziyyətlə böyütdüyü balasını torpağın qoynuna verən ana, bu qadının tutulan gözlərinə, ağaran saçlarına, titriyən səsinə baxmaq kifayətdir ki, ürəyindəki bala dağını, çəkdiyi istirabları görəsən. Amma buna rəğmən yetişdirdiyi igid haqqında qürurla danışır. O danışır, mən dinləyirəm. Dinlədikcə gözümün qarşısında canlanır. 25 ilə sığan nakam ömür, yarım qalan arzular, puç olan ümidlər, bir də geridə qalanların çəkdiyi həsrət, keçirdiyi fəxarət hissi. Orta məktəbdə həmişə onun şəkli şərəf lövhəsində olub. Mən həmişə onun valideyn icrasına gedəndə oradan həmişə anlığa açıq çıxmışam. İnstituta daxil oldu, yenə mən onunla fəxr elədim. Vətən üçün getdi, vətəni qorumağa, yenə mən onunla qürurlanıram. Rövşən Hüseynovun həyat hikayəsi 1995-ci ilin isti bir yay günündə başladı. Keşməkeşli həyat yollarında bütün çətinliklərə sinə gələrək böyüdü. Amma onunla birgə Qarabağ niskili də böyüdü. Ən böyük arzusuydu, doğma torpaqların əsir həyatına son qoymaq. Elə bu amalla vətən müharibəsinin ilk günündən döyüşlərə qatıldı. Atdığı dəqiq atəşlərlə yağların nəfəsini kəsti. Öz nəfəsini isə canından çox sevdiyi vətənə bağışladı. Xocavənd rayonunun, Cəbrayılı rayonunun, Füzuli rayonunun bütün kəndlərinin, yəni ki, o hərbi komandanlıq tərəfindən tapşırıq verilmiş bütün ərazilərinin azad olunmasında iştirak etmişdi. Amma təəssüf ki, onun döyüş yolu 20 oktyabrda sona gəldi. Rövşən ölmədi. Əksinə, ölümsüzlük qazandı, tarix yazıb, tarix oldu. İndi yalnız doğmaları deyil, bütün xalq onunla qürur duyur. Elə anım günündəki mənzərə bunu deməyə əsas verir. Çünki həmin gün Hüseynovların ocağında elə bir qələbəlik yaşanırdı ki, bütün qohumları, ictimaiyyət nümayəndələri, döyüş yoldaşları, digər şəhid valideynləri, hətta Rövşəni tanımayanlar belə məzarı üstə gəlir, ruhuna dualar oxuyur, onun igidliyindən söhbət açır, qəhrəman şəhidimizi yad edirdi. Evimizin balacası olmasına baxmayaraq, Hüseynovlar ailəsini daim yaddaşlarda yaşadan bir insan kimi qaldı. Ey vətənə can deyib, can verən igid, 10 milyon olaraq səninlə fəxr edirik. Aynur Etibar qızı, Əziz Əzizov, ATV Xəbər.